1991-ci ildə müstəqili əldə edəndən sonra faktiki olaraq cümhuriyyət rejiminə keçib. Yəni, Respublika biz yaratmışıq, dövlətimizin adı Azərbaycan Respublikası. İndi bu cümhuriyyət ili elan edilmək nə deməkdir? Yəni, Azərbaycan dövləti faktiki olaraq cümhuriyyətdir. Adətən bu cürə illər ona görə qeyd olunur, ya bu tarixdə olub onun tutaq ki, il dönümü kimi qeyd oluna bilər, ya da bir xalq əgər cümhuriyyətə keçmək istəyirsə, il elan edə bilər ki, gəlin cümhuriyyətə keçək. Bir arada ki, biz cümhuriyyət rejimində, respublika rejimində isə bunun il kimi elan edilməsi o deməkdir ki, bu ildən başqa illərdə cümhuriyyət, biz cümhuriyyətdə yaşamırıq. Elə bu ili cümhuriyyət ili kimi qeyd eləmək o deməkdir ki, bunu ancaq elə xatırlayaq. Bu baxımdan mənim üçün açıq deyim, bu qərar anlaşılmazdır. Bu bir. Əgər söhbət 18-ci ildə Azərbaycan Cumhuriyyətinin elan edilməsindən gedirsə, bu Cumhuriyyət ili kimi, bu istiqlaliyyət, müstəqillik ili kimi qeyd olunmadı. Çünki həmin vaxtda biz müstəqillik əldə etmişik. Cumhuriyyət dövlətin tipidir, indiki Azərbaycan dövlətinin tipi Cumhuriyyətdir. Üçüncü tərəfdən Azərbaycan iqtidarı bir çox məsələ, xüsusən siyasi məsələlə bağlı qəbul etdiyi heç bir qərarı ciddi şəkildə həyata keçirtməyib indiyə qədər. Məsələn, bundan qabaq Məmməd Əminin yubileyi ilə bağlı prezident sərəncam verdi. Demək o ki, o sərəncamdan doğan biz bir dənə fəaliyyət görmədik. Nə Məmməd Əmin rəsulatda kifayət qədər təbliğ edildi, nə adının əbədiləşməsinə bağlı addımlar atıldı, nə onun xidmətləri xalqa təbliğ edildi və s. və s. İndi də mən düşünürəm ki, bu Cumhuriyyət ili deyilən bu il ərzində hakimiyyət heç bir addım atmayacaq. Məsələn, mən necə düşünürəm bu Cumhuriyyət ilinin elan edilməsi nə deməkdir? Demək, respublika ənənələrinin təbliğ edilməsi. Bu nədir? Birincisi, insan hüquq və azadlıqlarının, çünki respublikanın birinci əlaməti insan vətəndaş institutu deməkdir. İnsan hüquq və azadlıqları deməkdir. Əgər bu il məsələ qaldırdı ki, Milli Məclisə, Avropa Şurasının insan hüquqları, azadlıqlarla bağlı qərarları Azərbaycanda idarə edilməz, icra olunmaz. Biz hansı cümhuriyyətdən danışa bilərik? Rəsmi şəkildə bu hökumət insan hüquq və azadlıqlarla bağlı beynəlxalq qərarların icra edilməsindən imtina eləyir. Bu bir. Bu onu göstərir ki, bu cümhuriyyət ili elə bu başdan hökumət özü şübhə altına alıb. İkincisi, cümhuriyyət üç hakimiyyət qolunun fəaliyyəti və mövcudur. Yəni parlament, icra hakimiyyəti, bir də prezident aparatı, məhkəmə hakimiyyəti. Bu il Cumhuriyyət ilidirsə, Azərbaycan məhkəmələrinin müstəqilləşdirilməsi olmalıdır. Bu barədə heç bir addım atılmayacaq. Bu il əgər Cumhuriyyət ilidirsə, Azərbaycan parlamenti müstəqil qanunu konstitusiya seçkiliyə keçirilməlidir. Bu da olmayacaq. Onda bu Cumhuriyyət ili nədən, mahiyyət etibarən nədən ibarət olacaq? İnsan hüquq və azadlıqlarını müdafiə eləməyəcəksən, tutaq ki, demokratik institutların, həmkarların, siyasi partiların, qeyri dövlət təşkilatları və mətbuatın inkişafı ilə bağlı heç bir addım atdırmayacaq və rəsmi dövlət respublikanın elementləri xüsusi olaraq inkişaf etdirilməyəcək və yaxud da təbliğ olunmayacaq. Onda bu sərəncamla həyata keçirilən tədbirlər nədən ibarət olacaq? Bu mənə qaydanlıqdır. Ona görə mən bununla bağlı bir söz deyə bilməyəcəm.